Learn and play. ألعب وأتعلم. هيا بنا. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين أما بعد. Aziz dostlar biz bugün Allah'ın tevabını keçəcəyik. Tevab adının mənası tövbələri qəbul edən deməkdir. Tövbə yəni qulun asilikdən, günahdan peşman olub itaətə qayıtmasıdır. Allah tövbə edəni sevir və qulunun tövbəsinə sevinir. Təsəvvür edin ki, bir kişi səhrada dəvəsini itirib. Dəvəsində yeməyi, suyu, yükü dəvədə idi. Dəvəsini itirib o necə qorxardı? Əlbəttə çox qorxardı. Çünki o işli yerdə, heç nə olmayan yerdə, heç nə görünməyən yerdə adam əlbəttə ölər. Sonra yorulub yatır. Sonra oyananda o dəvəsini görür. O necə sevinər? Əlbəttə çox sevinər. Allah amma o qulunun, yəni o kişinin, başqa adamın tövbəsinə, tövbə eləməyinə Allah necə sevinər? Əlbəttə o dəvəsini itirmiş adamdan da çox sevinər. Və səlamu aleykum və rahmatullah və bərəkatuh. Bugün dərsimiz bu qədər. Telegrama İslamda tərbiyə videolarına abunə olmayı da unutmayın.